dünya işlərinə qarışıb başım. Unudulub artıq qohum qardaşın, artıq 30-u da keçibdir yaşın, hələ də namaza gəlməmsən sən. Nədir bu təlaşın, bir söyləsənə. Hamımız gedəcəyik qəbir evinə, artıq günahlardan tövbə etsənə, hələ də namaza gəlməmsən sən. Heç ibadət nədir bilməmsən sən. Günah günah gətirib görməmsən sən. Namazsız bu ömrü nə eləyəcəksən, hələ də namaza gəlməmsən sən. Namazın sirrini bilənlər bilir, eşq ilə namaza gələnlər gəlir. Namaz insanlara tövbə etdirir, hələ də namaza gəlməmsən sən. Namaz ruha qida, qəlbə səfadır. Onun üstünlüyü, vəqti, ədadır. İnan ki, namazlar dərdə dəvadır, hələ də namaza gəlməmsən sən. Namazla xoşbəxtlik tapılar inan. Namaz qıl, bu yolla Allaha bağlan. Tövbə et hər zaman, qəbuldur inan, hələ də namaza gəlməmsən sən.